Çox şuman ki, son günlər sosial şəbəkələrdə deməli, məlum qardaşımızın, yəni şəhid olmuş qardaşımızın dəfn mərasimində bəzi şiələrin həmin o dəfn mərasimində necə belə deyək də, o özlərinə məxsus o, Kərbəlada falan səsləndirdikləri şuarları, Həsən, Hüseyn, orada mərsiyə deyirlər və s. və ilaxır. Yəni, bu şəhid qardaşımızın dəfn mərasimində bunun nə əlaqəsi var? Ümumiyyətlə, dinimiz bu məsələlərə nə deyir? Bu məsələlərlə əlaqədar xahiş edərdik, dinimizin mövqeyini bildirəsiz ilahiyyəsi kimi. Allah səhəbə şəhətləyirsiniz. Bismillah, elhamdülillah, və salatu və salamu alə Rasulillah və alə əlihi və sahbihi əcməyin əmə bəl. Bəli, qardaş, mən də o video görüntünü izləmişəm. Doğrudan da çox acınacaqlı bir hal baş verib orada. Həqiqətən, insanların halı başqadır, yəni o öz övladlarını, öz qardaşlarını, bazılarını itirənlərin halı başqa, bunlar tamam başqa bir halda. Biz heç vaxt Əhl-i Beytə qarşı olmamışıq. Biz Peyğəmbər sallallahu aleyhi ve sellem Əhl-i Beytini sevirik. Onların Əhl-i Beytini sevmək imandandır. Biz Allaha ibadət edirik onları sevməklə. Lakin sevmək tamam ayrı şeydir. Həddindən artıq şirtmək tamam başqa bir şeydir. Yəni şəriət nə buyurubsa, o şəriətin buyurduğu çərçivədən qırağa çıxmaq lazım deyil. İnsanlar, yəni analar var, valideynlər, atalar var, öz övladlarını itiriblər bu müharibədə, bu döyüşdə. Yəni bu düzdür, çətindir. Hər insan buna dözə bilmir, qardaş itkisinə, övlad itkisinə. Biz belə hallarda onların yanında olmalıyıq. Onların dərdinə şərik olmalıyıq. Onlara təsəlli verməliyik ki, yəni elhamdülillah, yəni vətəni qorumaq da ibadətdir. Yəni biz vətənimizi kimdən qoruyuruq? Özümüzdən qorumuruq ki. Vətənimizə göz tikənlərdən qoruyur. Bura İslam diyarıdır, müsəlmanların yaşadığı bir diyardır. Biz də qorumasaq, bizim əvəzimizi heç kəs qorumayacaq. Və kim ki bunu bu niyyətlə, yəni vətəni qorumaq niyyəti ilə, müsəlman torpaqlarını qorumaq niyyəti ilə vuruşarsa, inşallah şəhidlik məqamına çatar. Və Allahdan istəyirəm ki, Allah Taala bu döyüşlərdə ölən bütün əskərlərimizi şəhidlərdən yazsın, onlara rəhmət eləsin. Onların əzizlərini də, yaxınlarını da mən Allahdan səbir diləyirəm. Yəni bu yerlərdə bu yas mərasimidir, dəfin mərasimidir. Burada vallahi yəni bu cür mərasimi etməyin heç bir adı yoxdur. Hələ bu mərasimin şəriətdə əsli var, yox, o tamam başqa bir mövzudur. O haqda çox danışmışıq. Bu əzadarlıqdır, bu sinə döyməkdir, bu
Vay şüvən qoparmaq, yas mərasimlərində, əsrlərlə, yəni bir ay, 4-2 aydır, 14 əsrdir. Yəni bu cür ibadətlər şəriətdə yoxdur. Bu adi ibadət deyil. Kim onu ibadətdən sayırsa bu ibadət deyil. Bu şəriətə müxalif əməllərdir. Şəriətimiz bizim bunu buyurmuyor. Hər yas keçirməyin də şəriətdə yeri var. Toy nişanının da şəriətdə yeri var. Lakin belə xurafatlarla yox. Yəni bura Kərbəla deyil, bura İraq deyil, bura Məşhəd deyil, bura nə bilim Qum deyil, Nəcəf deyil. Bura Azərbaycandır. Bura Azərbaycandır. Hala uyğun hərəkət etmək lazımdır. Anamız iki övladı itirib. İkisi də bu döyüşlərdə Allah onları şəhidlərdən yazsın. Vuruşub şəhid olar inşallah. Ya sən onların dərdinə şərik olmasan, gəlirsən bir toplum insan cavanı olanlar. Sinə döyürlər. Həsən Hüseyni xatırlayırlar. Mən yenə deyirəm, biz onları sevirik. Həsən Hüseyn başımızın tacıdır. Lakin bu o məqam deyil. Hər şeyin öz yeri var. Ana da görsən fəryad qopardır. Bax indi orada onlara xitab edir. O video yəni görmüsünüz. Adamın ürəyi ağrıyır. Deyir, mənim oğlumun da adını çəkin də. Mənim oğlumu da yad edin. Mənim oğlumdan da danışın da. İki dənə övladımı itirmişəm. Yəni Həsən Hüseynin bura nə adiyyatı var? Onların tarixi başqa. Onlar bir tarix yazıb gediblər. Bunların tarixi başqa. Birin də səsi çıxmır. Nə desin? Şablon şeylər əzbərləyiblər. Orada artıq bu şəhidin sorursan da kağıtlarını da bilmirlər. İnandırım sən orada sorursaydın kimlər burada şəhid olub, kimin yas mərasimidir, bəlkə adını bilməyəcəklər. Kimdir, nəçidir, harada doğulub, hardan gəlib bilməyəcəklər. Ana fəryad qopar, deyir, mənim oğlumu da yad elə də. Mənim oğlum adını da çək də. Mənim oğlum üçün də ağladı. Yəni sən bura nəyə gəlmirsən? Həsən Hüseyni ağlamağa gəlmirsən, yoxsa şəhidi ağlamağa gəlmirsən? Şəriətdə ağlamaq da var. Şəriət çərçivəsində Peyğəmbər sallallahu əleyhi və səlləmin əzizləri dünyasının dəyişəndə ağlayardı. Heç kəs bizə irad tuta bilməz ki, biz deyir, biz ölülərə ağlamaq olmaz deyirik. Heç vaxt elə şey deməmişik. Hər kəs bəli. Əzizin itirmisən səzizi. Kimsə dünyasını dəyişibsə ağlaya bilərsən. Amma şəriət çərçivəsində. Sinəyə döymədən, saç yolmadan, üz gözə çırpmadan, paltarın yaxasını çırpmadan normal şəkildə şəriət çərçivəsində ağla gözündən yaş da gəlsin. Bir müddət yas da saxlaya bilərsən. Şəriət buna da icazə verib. Lakin aylarla, illərlə, əsrlərlə yox. Bu cür əməllər şəriəti müxalif əməllərdir. Birin də səsi çıxmadı. Yad eləyərdin də, o şəhidin adını çəkərdin, deyərdin Allah rəhmət eləsin, anasına bir təsəlli verərdin. Orada nə bilim, gətirirlər molla, molla hara baxır orada. Bir demir ki, ey insanlar, ey cavanlar, yəni şəriətimizdə belə bir şey yoxdur. Deyə bilmir, çünki özü də o işin içində batıb gedib, o xurafatın içində batıb. Bir fikir bildirmir ki, ey cavanlar, biz bura niyə toplaşmışıq? Bizim əskərimiz şəhid olub. Biz bugün gəlmişik onun yas mərasiminə. Anasına, əzizlərinə, valideynlərinə təsəlli vermək lazımdır. Biz buna görə gəlmişik. Bir dua eləyək, bir orada bir moizə eləyərdi. O molla bir xatırlatma eləyərdi, bir təsəlli verərdi. Şəhidlik məqamından danışardı. Vətəni qorumaqdan, Allah yolunda döyüşməkdən, salih əməldən danışardı. Yox, bunların nişanı da Quran oxusun, 5-10 manatını alsın, qoysun cibinə. Hə, ölündə 3 dəfə qaldır, 3 dəfə düşür, bu bir şey xurafatlar, mənasız şeylər çıxsın, getsin. Yas mərasimlərdir. Ancaq ya Hüseyindən danışacaqlar, ya Yezidə lənət oxuyacaqlar. Heç əlaqəsi yoxdur. Adət olmayan şeylərdən danışacaqlar. İnsanların qəlblərini Allahla bağlamaq lazımdır. İnsanlara İslam dinini öyrətmək lazımdır. Həqiqi İslam dinini öyrətmək lazımdır. Bunlar onu bilmədiklərinə görə nə öyrətsin? Çünki xurafat içində batıb gedirlər. Nə öyrətsin o insanlara? O ananın, o atanın, o qardaşın, bacının dərdinə şərik olmaq əvəzinə sinə döyür. Həsən Hüseynin xatı bir. Onlara biz onlara həmişə demişik. Vallahi başımızın tacıdır. Amma yeri deyil. O oranın yeri deyil. Ora Kərbəla deyil. Siz o xurafatlarınızı burada eləməyə ixtiyarınız yoxdur. Xüsusilə o yas mərasimində. O dəfin yerində. Sən təsəlli ver. Anaya, bacıya, qardaşa təsəlli ver. Əzizi itirmisən. Naratun, biz də sənin yanındayıq. Biz də sənin övladlarınıq. Bu təsəlli vermək əvəzinə. Elə deyirlər xoqqaya bax. Bu xoqqabazlıqdır. Başqa adı yoxdur bunun. Mən o cavanlara deyirəm. Allahın dinini öyrənin. Vallahi bu şiəlik isə bir şey verməyəcək. Və burada hamısına xitab edirəm. Bu şiəlik isə heç bir şey xeyir verməyir, heç bir şey öyrətmir sizə. Ancaq xurafatlar. Bəli, övliyaları sevmək lazımdır. Peyğəmbərləri sevmək lazımdır. Lakin hamısı şəriət çərçivəsindədir. Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyib? Deyib, nəsranilər İsanı şirtdiyi kimi siz də məni şirtməyin. Deyin ki, Allahın qulu və rəsuludur. Qulu. Mən də qulam. Mən də Allahın quluyam. Birinci növbədə. Və rəsuluyam. Və rəsulu nə deməkdir? Deyəndə ki, sən deyəndə ki, Muhammedun Rasulullah. Nə deməkdir? Mənasını bilirlər. Bax, o sinə döyənlər, nə bilim, bizi izləyənlər, hansı ki, bizləri müxalif deyirlər. Lakin özləri başlayaraq müxalifət çərçivəsində batıb gedər. Dinlərindən xəbəri yoxdur.
Deyirsən Muhammedun Resulullah, ne demeli? O demeliyse ne etiqat etmelisin ki, bəli Allah Peygamber sallallahu aleyhi ve sellem Muhammed'i bir Peygamber olarak, bir müjdəçi, bir korkutucu olarak insanlara gönderip, rahmet olarak insanlara gönderip. Ve bizim üzerimize düşen vacib əməllər var Peygamber sallallahu aleyhi ve sellem karşısında. O da nedir? Onun emirlerini yerden getirmek, qadağalarından çekinmek, getirdiği bütün haberler təsdiqləmək, ağlın dərk etsə də etməsə də, qeybi haberler təsdiqləməlisən, həmçinin onun buyurduğu kimi şəriətə əməl etmək, buyurduğu kimi Allah'a ibadə etmək, yoxsa özündən necə gəldi, yox, belə bu xoqqalardan, yox. Qardaş, bunlar Kərbəlada etdikdə, azdır, hər gəlib bunu dəfn mərasimində, heç yeri deyil, vallahi yeri deyil. Xurafat içərisində batıb gedirlər. Görmüşsünüz yəqin Kərbəlada çıxartdığı xoqqalardan. Məgər o dindir, hansı dindir? Məgər Peyğəmbər sallallahu aleyhi ve sellem deyib ki, mənim əzizlərim ya da kimsə sahabələrdən, kimsə bir hörmətli insan öləndə belə şeylər edin. Kərbəlayı videolar doludur, baxa bilərsən, nə qədər istəyən var. Xüsusilə tövbə zamanında bu haqda çoxlu verilişlər, videolar var, düzəldiblər, sağ olsunlar. Palçığa bürünürlər, palçıqda sürünürlər, məgər Hüseyin sənə bunu əmr edib. Hüseyin qoy qırağa, Peyğəmbər sallallahu aleyhi ve sellem sənə belə din əmr edib, deyib ki, belə bir yaz saxla. Zəncir döyürlər, özləri döymək əvəzdə qalsın bir qırağa, uşaqların da başını yarırlar. Hətta uşaqların, körpə uşaqların belinə də zəncir vururlar. Qadınlar çıxıblar küçələrə, zəncir döyürlər, sinə döyürlər. Bu hansı dindir, qardaş? Hani bəs qadınları naməhrəmlərdən qorumaq? Belə şey olar mı? Kişi qadın qarışmamsa bir-birinə. Biridir, mən Hüseynin, Həsənin itiyəm, Fatimənin itiyəm. Bu it, bu köpək elə bir heyvandır ki, özü özlüyündə necasət. Yəni onun təkcə suyu, yəni ön və arxadan çıxan necasəti təhdi necasət sahibdir. Başdan ayağa necasət. Bütün dünyanın okeanlarını, sularını üzərinə töksən, onun necasəti gedən deyil. Allah Taala insanı hörmətli yaradı. Özbə müsəlman mümin deyilsin. Allah Taala mümini, müsəlmanı hamıdan izzətli eləyib, hörmətli eləyib. O dörd ayaqlardan da, o köpəkdən də hörmətlidir insan, izzətlidir. Çünki Allah Taala insana ağıl verib. Allah Taala insana düşünmək verib, qəlb verib. Onu ibadet etməyə Allah Taala bu onu mükəlləf edib, özünə ibadet etmək üçün ən şərəfli əməldir. Allahı ibadət etmək, Allahı tanımaq. Ya insan bu heyvanlardan üstündür. Allah Teala öz kitabında nə buyurur? Buyurur ki: "Vəlaqad karramna bani Adem." Biz Adem övladını hörmətli etdik. Biz Adem övladını hörmətli etdik. "Və hamalnahum fil barri vel bahri." Və onları quruda və suda minik üzərində daşıdıq. "Və razaqnahum minət tayyibat." Biz onlara pak ruzilər verdik. وَفَضَّلْنَاهُمْ عَلَى كَثِيرٍ مِمَّنْ خَلَقْنَا تَفْضِيلًا Ve yarattıklarımızın hamısından, çoxsundan çox üstün etdik. Allah Teala insanı üstün edib, hörmətli edib. Ama bu öz-özünü alçaldır. İşte köpəyə bənzədir. Deyir, mən Həsənin, Hüseynin köpəyiyim. Vallahi Həsən, Hüseyin bundan bəridir. Razı olmazlar. Heç var. Bunu heç Peyğəmbər sallallahu aleyhi ve sellem demirdi. Demir, mən Muhammedin köpəyim. Bir dəfə görməzsən. Yəni desək, deyirəm, dərd yarı. Deyir, Peyğəmbərimin köpəyiyim. Bu da olmaz. Bu hansı din de var kardeş? Yoxdur, vallahi yoxdur. Allah Teala insanı gözəl bir biçimdə yaratdı. Gözəl surətdə yaratdı. Tin surəsində buyurur. Allah Teala Bəqərə surəsində demir mi? Yer üzərində hər bir şey sizin üçün yaratdı. Allah insan üçün yaradı. Bunların özünü qoyduğu bir hala bax. Yəni bu nə? Bu din deyil, vallahi din deyil. Sən gəlib bunu indi bir hissəsin gəlib bu dəfn mərasimində edirsən. Bu hansı din de var kardeş? Peyğəmbər sallallahu aleyhi ve sellem zamanında şəhidlər olur kardeşim. Olub. Allah yolunda vuruşanlar olub. Hansının cənazəsinin üstündə Peyğəmbər sallallahu aleyhi ve sellem belə bir ayinlər keçirib və ya bunu buyurub. Tapa bilinməsən yoxdur. Və bunlar bir iki şübhələr atmışlar. Güya ki, əhl-i sünnətdə əzadarlıq var. Yoxdur, vallahi yoxdur. Allah həmd olsun ki, Allahın müvəffəqiyyəti yaradığında o şübhəyə cavab vermiş. O haqda iki dənə dərs var. Əhl-i sünnətdə əzadarlıq yoxdur. Ağlamaq var. Ağla, mən demirəm ağlama. İnsan yaxın öləndə ağlayır. Əlbəttə ağlamalıdır. Peyğəmbər sallallahu aleyhi ve sellem əzizlərini itirdi, ağladı. Lakin yas keçirməyin də müddəti var. Təri var, şəriətə uyğun şəkildə olmalı. Onun buyurduğu şəkildə. Deyirsən, Muhammedun Resulullah, deməli səndən nə tələb edir bu kəlimə? Onun buyurduğu kimi Allah'a ibadət eləməlisən. Bunlar hamısı, bunlar ibadətdən sayılır bunlar. Şəriətimiz əlhəmdə kamildir, şamildir. Hər bir şeydən danışıb. Yas mərasimlərinin də şəriətdə yeri var və tərzi var. Üzr istəyirəm, insan ayaq yoluna gedməyi belə şəriətdən örgələm. Necə düzgün qayda gedilməz. Hələ gör, mən digər məsələlərdən danışmıram.
Yemək yeməyimizə qədər şəriət fikir verib. Necə yemək yemək lazım, hansı ədəblə. Necə başlanmalısan, sonda nə deməlisən, başlanan nə deməlisən və s. Yəni şəriətin toxunmadığı bir məsələ yoxdur, qardaş, yoxdur. Necə sahabə deyir, Allah Rəsul bizə deyir hər bir şey öyrətdi. Hətta göydə uçan quşun necə qanad çalmağını belə. Yəni bu şəriətdə hər şey bəyan olunub. Bunun yası da bəyan olunub, bunun toy nişanı və s. Hər bir şey. Oradan qırağa çıxa bilməzsən. Bugün ana öz övladlarını itirib, iki göz bəbəyini itirib, bunların etdiyi əmələ bax. Fəryad qoparır. Deyir, indi ana deyir ki, mənim övladımı dağılayın da. Mənim övladım adını çəkdi. Hamı sublal kimi qalıblar. Vallahi cavab verə bilmirlər. Nə desin? Orada Həsən Hüseyn adını silib, orada o şəhidin adını çəkə bilməz axı. Çəkməyəcəkdi. Cahildir, Allahın dinindən xəbər yoxdur. Bilmir necə nəsihət eləsin, necə tövsiyə eləsin, necə təsəlli versin. Bilmir. Yalandan sinə döyməyə gəlir. Bəlkə səhərlətdə namaz qılan deyil. 100% əmin ola bilərsən. Sən ora Hüseyni deyib gəlməməlisən. Necən ora? Hara gedir? Ləbbək ya Hüseyn. Ləbbək ya Hüseyn deyilmir. Bu ləbbək kəlməsi kimin haqqında deyilir? Sağ olan haqqında. Sağ olan haqqında, həyatı olan haqqında, yaşayan haqqında. Bəli, sən nəyisə əmr edirsən, ləbbək, hazıram. Müntəzirəm. Əmrinə itaat edirəm. Hara gedir ləbbək ya Hüseyn? Döyüşməyə gedirlər. İndi var elə insanlar da var. İndi Allah onlara da hidayət versin. Qarabağ döyüşəndə iştirak edən bəzi şeylər də olublar. Bunu kadrlardan görmüşük. Ləbbək ya Hüseyn deyib gedirsən, ləbbək ya Hüseyn deməməlisən. Sən ora Hüseyn çağırmayıb. Sən ora Allah Taala çağırıb. Allahın əmri ilə gedməlisən ki, bəli, mən torpaqlarımı qormalıyam. Bu cihad əmri eləyən Allahdır, Hüseyn deyil. Heç Məhəmməd peyğəmbər də deyil. Allah Rəsulu Allah Rəsulu sallallahu əleyhi və səlləm Rəbbindən təbliğ edib. Rəbbindən öz başına heç nə danışmayıb. Nə danışdı, hamısı vəhidir. Özünə heç əmr eləmir. Sən Rəbbiyə yaxşı deyib hara gedirsən? Sən Allaha çağırıb getməlisən. Allahın əmrinə itaat edib gedirsən, çünki cihad etmək Allahın əmridir. Yəni demək istəyirəm, yəni dəxilsiz nə gəldi deyirlər. Adını da dindən sayırlar, dindən qoyurlar. Bunlar da Allah bunları islah eləsin. Adam bilmir, belə danışacaq şeylər çoxdur. Bilmirsən hansı formada danışacaq qəbul eləsinlər. Ayə ilə hədis deyirsən, çox ki, təəssüf ki, bəzilər qəbul eləməsinlər, başa düşmür. Belə danışırsan, bilmirəm nə dərəcədə anlaya bilirlər. Yəni hər bir halda Allah bizim millətə hidayət versin. Və mən dua edirəm ki, Allah Taala bizim əsgərləri sabit eləsin, möhkəm eləsin, güclü, qüvvətli eləsin. Və o ermənilərin, o kafirlərin qəlbinə qorxu salsın. Uzaq məsafədən belə görüb, səslərini eşidib qorxuya düşsünlər. Allah Taala bizim millətə hidayət versin. Allah Taala hamımıza səbr versin. Yəni orada dünyasını dəyişənlər də Allah onları şəhidlərinizdir. Onlar da bizim millətimizdir. Biz də onlardan biriyik. Biz də Azərbaycanlıyıq və biz də bir Azərbaycanlılar olaraq, bir müsəlman olaraq onların yanındayıq, dövlətimizin yanındayıq və hər cür dəstək verməyə də hazırıq. Və mən əminəm ki, nə qədər insanlar var ki, onlar gözləyirlər ki, onları çağırsınlar, gedib döyüşsünlər. Sadəcə elhamdülillah, yəni hər şey qayda qanunlandı. Yəni əmir sahibi kimi məsləhət görsə, kimi buyursa, gedib döyüşəcək. Və nə yardım varsa mən bütün müsəlmanlara, yəni Azərbaycan xalqına tövsiyəm odur ki, yəni nə yardım varsa onu əsirgəməsinlər. İstəyir maddi cəhətdən olsun, istəyir qan lazımsa qan bankları var, gedib qan versinlər. Şükür Allah, hər şey öz yerindədir. Ehtiyac, yəni bütün ehtiyatlar gördüm, amma yenə ehtiyat baxımından əlavə olaraq bir problem ziyan olmaz. Yəni kim nəyə bazar eləsin? Bu hamımızın müharibəsidir, hamımıza aiddir. Bu torpaqlar bizim, biz qorumasa kim qoruyacaq? Bizim əvəzimizdə heç kim bunu qoruyan deyil. Biz qorumalıyıq. Allah əsgərlərimizi sabit eləsin, möhkəm eləsin. Allah Taala millətimizə də hidayət versin. Eşidənlər üçün Allah Taala bu danışdığımızı faydalı etsin. Allah Taala bütün öz əzizlərini itirən, bu döyüşü itirən analara, atalara, qardaş bacılara səbir versin və bütün millətimizi Allah Taala səbir versin, möhkəm etsin. İnşallah qəlbə bizimlədir. Və duaları unutmaq lazım deyil. Mən bütün Azərbaycan əhalisinə, müsəlmanlara xitabım odur ki, dualarınızı əsirgəməyin. Yəni təhsil qüvvət rol oynamır. Bəli, güc qüvvət də səbəbdir. Lakin insan bəzən güc qüvvəti arxayın olanda uduzmağa məhkumdur. Çünki Allahdan görmək lazımdır hər bir şeyi. Və duaları da əsirgəmək lazım deyil. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm nə deyir? Deyir ki, sizlər zəiflərimizin duası sayəsində ruzilənirsiniz, qələbə qazanırsınız. Yəni döyüşdə təkcə güc və qüvvət və arxayınlaşma. Arxada olanlar sənin üçün dua etməlidir. Analar, bacılar, qardaşlar, zəif olanlar, hansı gedə bilmirlər, onların duası sayəsində inşallah biz qələbə qazanacağıq və mən əminəm ki, bu müharibədə bizim millətimiz hamısı dua edir, bizim əsgərlər üçün, bizim dövlətimiz üçün. Allah Taala hamısını qorusun, sabit eləsin. Subhanakallahumma bihamdik, əşhədu an la ilaha illə ent, əstəğfiruka və ətubu iləyk.